Hepatit B virusunun hazırki dövrümüzə qədər müxtəlif müalicə formaları, üsulları olmuşdur. İlkin olaraq peqli olunmuş və ya peqli olunmamış iynələrdən istifadə olunurdu. Hansı ki, bu iynələrin əlavə yan fəsadları, ağırlaşmaları çox olduğuna görə müəyyən bir vaxtdan sonra müalicədən çıxarıldı. Daha sonra müalicəyə tabletka şəklində olan müalicə üsulu gəldi. Bu müalicə üsulları da uzun müddətli bir müalicə üsuludur və ilkin olaraq çıxan preparatlarda, müalicələrdə daha uzun müddətli, hətta xəstənin ömür boyu müalicə alınması vacib olurdu. Hazır ki, dərman preparatları ilə, tabletka şəklində olan dərman preparatları ilə də müalicə üsulu var, lakin hazırki dövrümüzdə də müəyyən bir uzun müddət tələb edir. İlkin olaraq, hər hansı bir xəstədə, hər önümüzə çıxan xəstəyə müalicə verilməsi düzgün deyil. Xəstələrin daha düzgün, daha detaylı araşdırılması və ondan sonra müalicənin başlanılması məsləhətdir. Xəstə əgər daşıyıcıdırsa, virus yükü çox aşağıdırsa və qaraciyərə hələ zərər vurmayıbsa, o zaman bu xəstələrin öz immun sistemi ilə virusu yenmə şansı var və ya uzun müddətli daşıyıcı olaraq getmə şansı var və bu xəstələrdə müalicə başlanmaz. Əgər virus yükü etalon rəqəmlərdən yüksəkdirsə və qaraciyərə zərər vurubsa və ya qaraciyər sirrozu, qaraciyər xərsəngidirsə, qaraciyər transplantı olunmuş xəstələrdirsə, o zaman hepatit B-nin müalicəsi artıq başlamağı şərtdir. Hepatit B-nin bugünkü müalicəsində əgər dərman müalicəsi başlanırsa, həkim və xəstə olaraq ən azı 5 ili gözünün önünə alır. Bu müalicələrdə %75 hallarda xəstə 5 il bu dərman vasitəsindən istifadə etməlidir. Bəzi hallar olur ki, xəstə uzun müddət, 8 il, 10 il, hətta ömür boyu bu dərmanı içmək məcburiyyətində qalır. Onun üçün müalicə başlamadan öncə daha detaylı xəstənin araşdırılması, müalicəyə gərək olub-olunmamasını daha diqqətli baxılması vacibdir.